Sumqayıtda son dövrlər aparılan sürətli abadlıq işləri ilə yanaşı, sakinlərə göstərilən xidmət təşkilatlarının işində də dəyişiklik özünü göstərməkdədir. Buna misal olaraq Sumqayıt daxili hərəkət edən 7 və 7A nömrəli marşrutu göstərmək olar. Euro 4 standartlarına cavab verən avtobuslarda sərnişinlərin rahatlığı üçün hər cür şərait yaradılıb. Rahat oturacaqlı təmiz salonlu avtobuslar yalnız 7 və 7A nömrəli marşrutdadır. Hər gün 40 maşınla xəttə çıxan marşrut 3 dəqiqə intervalında hərəkət edir. İctimai nəqliyyat səhər saat 6-dan, axşam saat 2-yə kimi sakinlərin ixtiyarındadır. Avtobuslar hər gün təmizlənir, o cümlədən onların tam rahat və təhlükəsiz işləmələri üçün xüsusi dayanacaqda baxım həyata keçirilir. 7 və 7A nömrəli marşrutda sürücülər hər gün tibbi müayinədən keçirilir. Bizim şəhərimiz günü gündən gözəlləşir. Biz də var qüvvəmizlə maşınların hamısını müayinədən keçirdirik, təmizliyinə baxırıq, şoförlərin paltarını geyindiririk, təmiz olsun, hamısı bir rəngdə olsun. Demək, Sumqayıtda 7 nömrə yeganə marşrutdur ki, gecə saat 2-yə qədər biz sərnişinlərin tələbinə görə düz gecə saat 2-yə qədər işləyirik. Sərnişinlər də marşrutun fəaliyyətindən öz razılıqlarını bildiriblər. 7 nömrəli marşrut çox gözəl marşrutdur. Gecə saat 2-yə kimi işləyir. Təmizliyinə söz yoxdur. Hər dəfə elə minəndə təmizliyə görürük biz. Həmişə vaxtı-vaxtında işləyir. Təşəkkür edirik müdiriyyətə. Sağ olsun ki, belə bir şəraiti bizə düzüb qoşub. Təşəkkür edirik. Sonda onu da qeyd edək ki, bu marşrut soyuq qış aylarında qarlı havada belə dayanmadan fəaliyyət göstərən yeganə ictimai nəqliyyat vasitəsidir. Şəmsdan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.